Hoş gördük hər biriniz, əziz dostlar. Salamlayıram sizi. Azərbaycan TV yenidən efirdədir. Bugün də mövzumuz təbii ki, seçkilərdir. Bilirsiniz ki, parlament seçkilərinə artıq sayılı günlər qalır, bir neçə gün qalır və əlbəttə ki, gün azaldıqca, seçkilər günü yaxınlaşdıqca, istər namizədlərdə, istər müşahidəçilərdə, istərsə də seçkilərin ümumiyyətlə ədalətli, şəffaf və demokratik keçirilməsi üçün məsuliyyət daşıyan insanlarda həyəcan artmaqdadır. Bilirsiniz ki, artıq seçkilərin tamamilə ədalətli və şəffaf keçirilməsi üçün seçki məntəqələri formalaşıb, kabinələr qurulub, bülletenlər çap olunub, onlar polislərin mühafizəsinə verilib. Eləcə də məntəqələrdə seçki günü seçkilərin izlənilməsi üçün web kameralar quraşdırılıb və əlbəttə ki, bütün bunların hamısı dövlət tərəfindən seçkilərin demokratik və şəffaf keçirilməsi üçün təmin edilmiş texniki vasitələrdir. Amma seçkilərin şəffaf, ədalətli və demokratik baş tutması üçün seçkilərin seçki məntəqəsinə gəlməsi, istədiyi namizədə səs verməsidir. Əlbəttə ki, bu proses də baş tutacaq, çünki bu parlament seçkiləri sözün həqiqi mənasında çox aktiv və fəal şəkildə təşkil olundu. Namizədlər öz təbliğatını həyata keçirirlər. İstədikləri belə deyək, formada istədikləri seçici kontingenti ilə görüşür, öz fikirlərini çatdırır və əlbəttə ki, bütün bunlar hamısı fevral ayının 9-unda səs qazanmaq üçün namizədlərin atdığı addımlardır. Amma çox təəssüflər olsun ki, seçkilərin baş tutmasına sayılı günlər qalmasına baxmayaraq, bəzi mənbələrdən maraqlı məlumatlar eşitməkdəyik. Əldə etdiyimiz məlumatlara görə, bələdiyyə seçkilərində olduğu kimi bu seçkilərdə də müxalifət təxribatlara əl atacaq. Siz artıq bu təxribatları seçki kampaniyası dövründə gördünüz. Ayrı-ayrı namizədlərə, xüsusilə də Yeni Azərbaycan Partiyasının namizədlərinə qarşı təşkil olunmuş etirazlar formalaşdırıldı və bununla da sosial şəbəkələrdə güya Yeni Azərbaycan Partiyasının namizədlərinə seçicilərin etirazı olduğunun görüntüsünü formalaşdırmağa cəhd göstərdilər. Elə götürək Mehman Hüseynovu, onun Meydan TV ilə birlikdə əvvəlcədən təlim keçdikləri, öyrətdikləri və pulunu verdikləri üç qadını Yeni Azərbaycan Partiyasının namizədi Kəmaləddin Qafarova qarşı istifadə etdilər. Sonra da bunu sosial şəbəkələrdə ictimailəşdirdilər. Amma onlar ifşa olundular. Yayılan videolardan da gördünüz ki, Mehman Hüseynov və həmən o Ülvi Həsəndi deyilən bir şəxs necə əncədən sövdələşmə edib təşkil olunmuş etirazı həyata keçirdilər. Əlbəttə ki, bütün bölgələrdə baş verənlərin böyük əksəriyyəti təşkil olunmuş etirazlar idi. Xüsusilə də bu işdə canfəşanlığı Azərbaycan Xalq Cəbhəsi Partiyası həyata keçirirdi. Və əldə etdiyimiz məlumatlardan da bilirik ki, Azərbaycan Xalq Cəbhəsi Partiyası bu dəfə də təxribatlar həyata keçirəcək parlament seçkilərində, seçki günündən təbii ki, söhbət gedir. Ona görə də hər bir müşahidəçi, hər bir məntəqə sədri, məntəqə üzvü, eləcə də seçkinin ədalətli və demokratik baş tutmasına məsul olan şəxslər çox diqqətli olmalıdırlar və diqqətinizi indi sadalayacağım təxribatlara xüsusilə yönətməyinizi xahiş edirəm. Əldə etdiyimiz məlumatlara əsasən diqqətinizə çatdırmaq istəyirəm ki, müxalifətin ilk təxribatı təşkil olmuş karusel olacaq. Xüsusilə Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvləri, eləcə də onlara tərəfdar olan digər ictimai birliklərin və yaxud da siyasi partiyaların nümayəndələri qrup şəklində saxta karusel görüntüsü yaratmağa çalışacaqlar. Onlar əvvəlcədən öyrətdiyi şəxsləri məntəqələrə salacaqlar. Onların biri təbii ki, kənardan çəkmiş olacaq şəkili, videonu, digəri isə səs verməyə cəhd göstərəcək. Və belə olan halda da onlar bir neçə məntəqədə səs verdirməklə sonradan o həmin videonu montaj edib seçkinin demokratikliyinə və şəffaflığına ləkə gətirməyə çalışacaqlar. Buna görə də əziz müşahidəçilər, əziz məntəqə sədrləri, məntəqə üzvləri, çox diqqətli olun, bu cür insanlar ola bilər və əlbəttə gələcəklər, onlar təxribat törətməyə çalışacaqlar. Müxalifətin ikinci təxribatı saxta seçki məntəqələrinin yaranılması ilə bağlı olacaq. Təcrübədən də bilirik ki, vaxt var idi Azərbaycan Xalq Cəbhəsi Partiyası da, Müsavat Partiyası da öz qərargahlarında və yaxud da ki, hansısa bir ərazidə saxta seçki kabinələri formalaşdırırdılar və 5-10 nəfəri bir kabinəyə salaraq arxadan ayaqlarını və yaxud da şəkillərini çəkirlər ki, güya seçki məntəq kabinələrinin içərisində səs verməyə müdaxilə olunur, kiməsə təzim olunur. Bax, belə bir təxribat da olacaq. Bunu da xüsusilə jurnalistlərimiz xahiş edirəm nəzərə alsınlar, belə bir video falan ortaya çıxarsa bilsinlər ki, bu birbaşa Əli Kəlmininin tapşırığı ilə həyata keçirilən təxribat olacaq. Bununla yanaşı
öncədən saxta şəxsiyyət vəsiqələrinə malik olanlar, eləcə də seçki məntəqəsinin dislokasiyasına daxil olmayan şəxslərin səsvermə məntəqəsinə bilərəkdən göndərilməsi də baş tutacaq. Belə ki, bu taktikadan daha çox Mehman Hüseynov istifadə edib, bələdiyyə seçkilərində yəqin ki, hər biriniz bilirsiniz ki, o Tofiq Yaqublunun qonşularından və qohumlarından ibarət müxtəlif rayonlarda qeydiyyatda olan insanları seçki məntəqəsinə gətirir, məntəqə seçki komissiyasının qarşısında saxlayır və orada başlayır onları sorğu-sual etməyə və soruşur ki, hardan gəlmişsən, bildiyi Saatlı rayondan, bildiyi Sabirabad rayonundan və təbii ki, biləsiniz ki, Saatlı rayonda Əli Kərimin özünün anadan olduğu rayondur, özünün qohumlarından, tanışlarından bu məsələdə istifadə edir. Mehman Hüseynov da təbii ki, kömək eləyir bu işdə. Və bununla da seçkinin ədalətliliyinə və şəffaflığına, demokratikliyinə ləkə gətirməyə çalışacaqlar. Onlar iddia etməyə çalışacaqlar ki, güya müəllimlər, valideynlər və yaxud da əvvəlcədən qrup şəklində başqa rayonda qeydiyyatda olmadığına baxmayaraq gəlib güya məntəqədə səs verir. Bax, bu görüntünü də onlar yaratmalar və seçkiyə ləkə gətirməyə çalışacaqlar. Bununla yanaşı, xüsusilə Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvləri sırasından ştatlı və öncədən öyrədilmiş təxribatçı seçicilər də olacaq. Onlar harada ki, beynəlxalq müşahidəçilər gələcəklər seçkiləri izləməyə və onlar təbii ki, görəcəklər ki, hər şey qaydasındadır. Sakit seçkilər keçirilir, insanlar səsini verir və o elə seçicilər məntəqəyə daxil olaraq beynəlxalq müşahidəçilərin qarşısında şov göstərəcəklər. Bu təxribatı da mütləq nəzərə alın, xahiş edirəm. Müşahidəçilər, məntəqə sədrləri bu cür təxribatların qarşısını vaxtında qanunla, hüquqla ala bilərsiniz. Müxalifət daha bir təxribatı isə WhatsApp üzərindən həyata keçirəcək. Çünki bilirsiniz ki, seçkilərdə müəllim kontingenti, həkimlər, valideynlər, yəni bunlar seçicidirlər. Ümumiyyətlə, hər bir müəllim də, həkim də, hər bir sənaye müəssisində işləyən də, partiyada işləyən də, ümumiyyətlə, hər kəs 18 yaşdan yuxarı seçicidir. Onlar nə etsinlər ki, onların peşəsi müəllimlikdir, həkimlikdir və yaxud da hansısa bir dövlət qurumunda işləyir, icra hakimiyyətində işləyir. Bunlar seçicidirlər, səs verməlidirlər. Onlar bu vasitədən istifadə edərək güya müəllimlər, valideynlər təşkil olunmuş qaydada gəlib səs verirlər. Əlbəttə ki, burada heç bir qanun pozuntusu yoxdur. Çünki həmin valideynlər də, müəllimlər də, dislokasiyalı həmin ərazilər də isə onlar səs verməlidirlər. İstər qrup şəklində olsun, istəyir tək-tək olsun. Burada heç bir qanun pozuntusu yoxdur. Bunu müxalifət heç vaxt iddia edə bilməz ki, bu pozuntudur. Amma onlar WhatsApp-da saxta mesajlar formalaşdıracaqlar, özləri üçün şəkillər yayacaqlar. Güya hansısa valideyn yazır ki, müəllimə, mən getdim səs verdim 10 məntəqədə və yaxud da ki, müəllimə, mən 5 nəfər gətirdim. Ay müəllimə, mən 10 başıyam, mən 100 başıyam. Bu cür təxribatlar da həyata keçirəcəklər. Müxalifətin xüsusi öyrədilmiş şəxsləri eyni zamanda məntəqəyə A4 formasında kağızlar belə gizlədərək keçirəcəklər ki, kabinəyə bir bülletinlə daxil olduqdan sonra həmin A4-ləri də bülletinin arxasına qoymaqla büküb topa şəklində atıb onu seçki qutusuna atmağa cəhd göstərəcəklər. Əlbəttə ki, bu işi görərkən, bu əməliyyatı keçirərkən onlardan digəri bəli əməliyyatı çəkəcək və sonradan iddia edəcəklər ki, buyurun, hər hansısa bir seçici seçki qutusuna topa bülletin atdı. Bax, bu məsələlərdə xüsusi diqqətli olmaq lazımdır. Əziz dostlar, əziz müşahidəçilər, əziz məntəqə sədrləri, məntəqə üzvləri, ümumiyyətlə seçkiyə məsul olan şəxslər. Bax, bu təxribatları ki, biz saydıq, bunlar dəqiq informasiyalardır ki, xüsusilə Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimlinin göstərişi ilə həyata keçiriləcək. Cəhd göstəriləcək ona. Xüsusilə ayıq-sayıq olun. Bu cür insanlar məntəqəyə daxil olarkən imkan verməyin ki, onlar təxribat törətsinlər. Saxta vəsiqə ilə gəlib səs vermək istəyəcəklər. Şov yaratmağa çalışacaqlar ki, ən azından onlara müəyyən qrant müqabilində sifariş vermiş dairələrin tapşırıqlarını yerinə yetirmiş olsunlar. Biz isə çalışmalıyıq ki, parlament seçkiləri ən yüksək səviyyədə, demokratik, şəffaf, ədalət şəkildə baş tutsun. Seçicilər istədikləri namizədə səs versinlər, onları öz namizədlərini də parlamentə nümayəndə kimi seçsinlər. Bu işlərdə sizin hər birinizə uğurlar arzulayıram. Hələlik dostlar, sağ olun.